Neçələr seri mən bunu demişəm ki, istiqlal indiki dünyada təvəhhümdür, qeyri-mümkündür. Baxın Avropaya, biz Avropadan öyrəşək. Avropada hər keşvərə ki, beşiklə infiradi baxırıq, görürük ki, o beşikli kamil müstəqil deyil. Məsələn, örnəyin biləcək. Bir keşvəri sənəti otomobil cürəməkdə yuxarıda. Bu keşvər ki, otomobildə yuxarıdır və kompüter cürəməkdə aşağıdır. Kompüterlərin məsələn gəlir ayrı bir ölkədən varid edir və sadrat otomobilə baxır. Və bu baislə rabitə mütəqabil olur bunların arasında. Biz bir təvəhhümlə getdik qabağa. Bir təvəhhümlə ki, dedik istiqlalımız gərək ola. Hər nə mənə özümüz cürüyək, özümüzü toğladıq, öz başımıza böyük qoyduq. Ki, bais oldu rabitələrimiz bütün dünyanın qət ola. Taza başladıq Çinlə, Rusiyanın rabitə qurduq üçün. Bunu da yavaş-yavaş beşikli təcrübi dərk elədik ki, istiqlal qeyri-mümkündür. Olmaz bizatlı istiqlal. İndi Ərəbistana baxaq. Ərəbistan Amerikadan F-35 jetlərin aldı. Qərarı F-35 jet aldı. Ərəbistan ki, hələ bəzi İran şəhərlər və bəzi ayrı qruplar ki, ərəblər özlərini əşa bilirlər, onlar indi bu çağda o Rönesans fikrinə yetişiblər ki, istiqlal qeyri-mümkündür. İmkanı yoxdur bir dənə keşvər müstəqil ola. İmkanı yoxdur. Onlar bunu biliblər, hələ biz bunu bilməmişik, hələ biz bunu anlamamışıq. Neçə illər, neçə 10 illər biz çətinlikləri yaşamışıq, amma bu çətinliklərdən öyrəşməmişik. Halət ideal budur ki, biz həm şərqlə, həm qərblə yoldaş olaq və onlarla rabitə iqtisadi və ticarətimiz olsun. Halət ideal budur ki, oradan ki başarıq, qoyaq o birisi keşvərlər gələrlər bizim ölkəmizdə sərmayəgüzari eləyərlər. Halət ideal budur, oradan ki başarıq o birisi ölkələrdən vam alaq və o vamın da pulun yavaş-yavaş qeytərək. Ta ölkə eləyənməyə bizi təhrim eləyə. Bilək ki, onun sərmayəsi bizim ölkəmizdədir. Amma biz elə iş görmüşük ki, heç bir əhram fişar o birisi ölkələrin qabağında yoxumuzdur. Əlimizdə bu cür bir əhram fişar yoxdur. Hətta ya kiçik ölkələrin qabağında bu cür əhram fişar yoxumuzdur. Allahın bu Ermənistanı rəsmiyyətlə həm məclisləri, həm nüfuz vəzirləri söndü dedi ki, biz istəmirik ki, İran huzuru olsun bizim ölkəmizdə. Yəni bizim Ermənistanın da qabağında əhram fişarımız yoxdur. Niyə? Biz müstəqil oluruq. Giclik, bilinməzlik, anlamazlıq. Baxın, təbiblər və mühəndislər bizim ölkəyə dolandırıblar indiyəcən. Yox səyyaslar. O təbiblər və mühəndislərin bu 3 dənə müşəxəsatıdır ki, bizi bu günə salıblar və təvəhhüm istiqlalla indiyəcən bizi yaşadıblar.